Ermənistan Başnaziri səlahiyyətlərini icra edən Nikol Paşinyan mühüm açıqlama verib. Hökumət başçısı Azərbaycanla sərhəd məsələlərinə dair yeni müqavilə imzalayacağını təsdiq edib. Nikol Paşinyan bu barədə məlumatı yayan ilk şəxsi, Serj Sarkisyanın kürəkəni, hazırda İtaliyada yaşayan Mikhail Minasyanı da tənqid edib. Bəli, Azərbaycanla yeni müqavilə imzalanacaq. Əgər həmin sənəd anti-ermənidirsə, niyə Minasyan həmin sənədin yalnız bir hissəsini yayımlayıb deyə Paşinyan sual verib. Xatırladaq ki, Mikhail Minasyan Azərbaycanla Ermənistan arasında Rusiyanın vasitəçiliyi ilə imzalanacaq yeni müqavilə ilə Qazaxın 7 kəndinin, Naxçıvanın Kərçi kəndinin Azərbaycana qaytarılacağını qeyd etmişdi. Minasyan Qazaxın 7 kəndini, Naxçıvanın Kərçi kəndini Azərbaycana qaytarmağı nəzərdə tutan Azərbaycanla Ermənistan arasında demarkasiya və delimitasiya işləri üzrə bircə komissiyasının yaradılması barədə yayılan xəbərləri təsdiq edib.